Gördüyünüz kimi evlər yaman gündədir. Yararsız bir vəziyyətə gəlib. Dünən sağ olsun fəvqəladə hallar nazirinin yanğın söndürən gələnə kimi biz bax o bakdan vedrələrlə daşıyıb söndürdük oralarını. Sonra da yanğın söndürənlər gəldilər, sağ olsun kömək elədilər. Yəni bildiyiniz kimi burada yaşayıb, burada böyümüşəm. Yəni evlər yararsız bir günə düşübdü. Yəni yaşamaq mümkün deyil burada. Qardaşım gəlin evdir. Görürsüz də özünüz nə günə düşübdü. Yararsız vəziyyətə gəlibdi. Bu kömək eləmək lazımdır. Xahiş edirik. Bizə kömək olsunlar. Bizim məmurlarımız. Xahiş edirik. O, baxın, nələr gəlibdi ki, bunlar öz başına gəlib taxta maxta ilə obyekt yaradıblar. Bizi də az qaldılar, yandıralar. Uşaq, arvad, hamısı evdə qalmışdı. Zorla çıxartdıq. Sağ olsunlar, fövqəla gəldi, çatdı. Bizim özümüz də, baxın, azadla, su ilə köməkli elədik, söndürürdük. Qardaş, bacı, qohum, qələvə, dost, taşına. Hamı kömək edib dünən burada.